Müminin surəsinin 91-ci ayəsində Allah təala buyurur: Allah əsla özünə övlad götürməmişdir. Və onunla əsla digər bir tanrı və məbud olmamışdır. Yoxsa hər tanrı öz yaratığını aparardı və mütləq biri digərini üstələməyə çalışardı. Allah sadaladıqları sifətlərdən paçdır. Bu nə deməkdir? Yahudilər deyir ki, Üzeyr Allahın oğludur, Üzeyr Peyğəmbər. Xristiyanlar deyir ki, İsa Allahın oğludur. Allah təala deyir ki, başqa bir ayədə deyir ki, onlar dedilər ki, İsrail Allahın oğludur, bundan böyük günah yoxdur. Niyə görə Allahın oğlu deyir? Əvvəla Allahın nəyə ehtiyacı var oğula? Allah əgər əbədi və sonsuzdursa, oğula biz niyə görə oğula ehtiyacımız var? Deyir, öləcək mənim mirasım kimə qalacaq? Öləcək mənim nəslimi kim davam edəcək? Axı Allah ölməz, bunun övlədə nə ehtiyacı var? Bu bir. İkincisi, Allah təala deyir ki, mən övlad götürürəm, öz zatımdan götürürəm. Deyir, insanda niyə övlad götürürəm? Üçüncüsü, Allah təala deyir ki, əgər Allahın övlədi varsa, onun arvadı kimdir? Övlad ata ilə də mi? Onda onun övlad arvadı kimdir? Nəhayət Allah təala nə deyir? Əgər Allahın da bir arvadı olsaydı, o da bir tanrı olmalıydı, düzdür mü? İnsan olmamalıydı. Onda belə Allah təala deyir ki, Allahdan başqa heç bir tanrı yox. Ya qadın tanrı olsun, ya başqa. Və deyir, əgər iki rəb tanrı olsaydı, nə olardı? Hər cəhəri rüyatlığına aparacaqdı. Bir də baxacaqdı, dünyada iki cürə qanun var da. Bəzi insanlar ölməzdi, bəzi insanlar ölərdi. Bəzi insanlar tutaq, bir il yaşayacaqdı, bəzi insanlar 100 yaşayacaqdı. Yəni, bir xaos olacaqdı. Allah təala deyir ki, bu təbiətdə bu xaosun olmaması sübut edir ki, Allah təkdir, tək olunadığına görə. Ondan başqa ilah yoxdur. İlah yoxsa demək, arvadı yoxdur, arvadı yoxdur, uşağı yoxdur, övladı yoxdur. Və Allah bir ehtiyac olduğuna görə, onun evlada da ehtiyacı yoxdur ki, övladı olsun. Bu da Allahın ədalətli olmasının sübutlarından biridir. Digər bir ayədə, yenə Müminin surəsində, 115-ci ayədə Allah təala buyurur: Yoxsa güman edirdiniz ki, sizi əbəs yerə yaratmışıq və heç vaxt bizə tərək qaytarılmayacaq. Baxın, Avropada belə bir nəzəriyyə var ki, insan da kəpənəklər kimi, qarışqalar kimi, arılar kimi təkrarlanan bir həyat yaşayırlar. Ona görə də insan həyatının heç bir məqsədi yoxdur. Buradan, aşkından baxsan, Avropada bəzi dinə zidd cəryanların əmələ gəlməsi, insan ağlına uyğun olmayan hərəkətlərin meydana gəlməsi səbəb budur ki, onlar belə düşünürlər ki, insanın yaradıcının bir məqsəd olmadığına görə, heyvanlar kimi təkrarlandığına görə həyat, insan elə yaşadığı dövrdə nə istəyir, onu da eləməlidir. Yəni, vəhşi azadlıq deyir, iki cür azadlıq var. Bir sosial azadlıq var. Yəni, məhdudiyyətləri şuurlu dərk edib azad fəaliyyət gibi. Bir də var, heç bir məhdudiyyəti dərk etmədən azad. Buna vəhşi azadlıq deyirlər və ya da anarxiya deyirlər. Allah təala deyir ki, siz düşünürsünüz ki, əbəs yerə yaratmışıq. Doğrudan da insanın bir məqsədi yoxdursa, həyatdır. Demək, bunu Allah yaratmayıb. Yox, əgər insanın bir məqsədi varsa həyatının, demək, bu yaradılıb, bu məqsədə xidmət eləmək. İndi gələk görə, insan həyatının məqsədi varmı? Bu məqsəd nədən ibarətdir? Əgər biz gündəlik həyatımızda, hər bir addımımızda bir məqsədə doğru gedirsə, məsələn, çörək yemirsən, məqsədin çörəyi, dur bir qutuda çörək gətirməyəcə yeyirsən, suyursan, məqsədən su içmək, dur bir su içsən. Bizim elə bir fəaliyyətimiz yoxdur ki, o fəaliyyət məqsədə istiqamətlənmək. Onda sual olunur, əgər insanın bütün həyatı, bütün prosesləri məqsədə istəyirəm, ümumi həyatın məqsəd nədir ibarətdir biz? Yaxşı, insanlığın. İnsanın, fərdin ümumi yaşamağının, həyatda olmağının, bəs suzursan, su içsən ki, suzluğu yatırırsan, düzdür mü? Bunların hamısı bir yerdə məqsədi nədir? Məqsədlər bilirsən, üç yerə bölünür. Yaxın məqsəd, ara məqsəd, uzaq məqsəd. Yaxın məqsəd mövcud olmaqdır, ara məqsəd inkişaf etməkdir. Uzaq məqsəd həyatın mənasıdır, yoxsa nədir mənası? Deməli, əgər ali bir məqsəd yoxdursa, deməli, ilki məqsəd də yoxdur. Amma biz görürük ki, hər bir fəaliyyətimiz məqsədə istəyir. Ona görə Allah təala deyir ki, indi sizə özünüzə sual verir. Siz elə belə yaratmışsınız. Yəni, məqsədsiz mövcudsunuz, ya bir məqsəd üçün yaradılıbsınız. Sonra deyir ki, önündə xoş getdi, Allah. Sonra deyir ki, o məqsəd nədir? Sizi yaratmış ki, mənə qaydasız. Ya könüllü, ya könülsüz. Ya doğru yoldan, yazanların yoldan. Fərq yoxdur. Mütləq mənə qaydasız. İndi bu nə deməkdir? Doğrudan da bu təbiətdə iki cür hadisə var. Biri dəyişilmə adlanır, biri təkrarlanma. Dəyişilmə o nə deməkdir? Məsələn, tutaq ki, hər hansı bir hadisə, hər hansı bir forma zamanın müxtəlif kəsilində bir öz-özündən fərqlənir. Buna biz dəyişilmə deyirik. Bir nə var ki,
zamanın necə axmasından asılı olmayaraq həmin hadisə olduğu kimi başlanacağı nöqtəyəcə. Yəni əvvəllə axır eyni nöqtə olur. Buna təkrarlanma deyirlər. Allah Taala'nın da insanı yaratmaqda məqsədi elə həmin o təkrarlanmadır. Hansı nöqtədən çıxıbsa, o nöqtəyə də qayıtmalısın. Bu qanun bütün təbiətdə özünü göstərir. İnsan torpaqdan əmələ gəlib bədəni torpağa qayıdır. Onda sənin ruhun Allahdan verilibsə, ruhun ara qayıtmalıdır. Allah da düzdürmü? Bədənin torpaqdan əmələ gəlib torpağa qayıdırsa, ruhun da Allah tərəfindən verilibsə, Allah qayıtmalıdır. Ona görə Allah Taala deyir ki, sizi əbəs yerə yaratmamışıq ki, sizi yaratmışıq mənə tərəf qayıdır. Bəs nəyə görə qayıdırsınız mənə tərəf? O ayədə ki, deyib, biz insanı və cinləri özümüzə ibadət etmək üçün yaratdıq və onların bəzilərini cəhənnəmə, bəzilərini cənnətə göndərəcək. İndi sən bu dünyada birinci həyatın məqsədi Allah ibadətdir. Elədin, eləmədin, özün belədən. İndi sonra nə üçün? Cənnət və cəhənnəmə doldurmaq üçün yaradı baxı. İkinci məqsəd, Allahın məqsədi odur insanı yaratmaqda. Bir məqsəd odur ki, ona ibadət eləyə. İki odur ki, cənnət və cəhənnəmədir. Biz ölməsək, Allah qədməsə, cənnət cəhənnəmə necə doldura bilər? Deməli, ayı məqsədə çatmaq üçün mütləq ölməli, dirilməli, axirət aləminə keçməli və orada da iki yerə bölünməli. Yarısımız getməli cənnəmə, yarısımız getməli cənnətə.